when Mara Ukraine that you should talk Halloween Deutsch to, when you got say what the rest of the door, Ukrayna'nın delimitarizasiyası üçün döyüşlərə qatılmaq arzulayan 10 minlərlə Çeçen hazırdır. Bu barədə Çeçenistan rəhbəri Ramzan Kadyrov Telegram kanalında yazıb. O, video paylaşaraq Çeçen könüllülərin Ali Başkomandanının, yəni Vladimir Putinin əmrini gözlədiyini bildirib. Приказ халу бахтой, как мы отсюда.